Yaz-yay aylarında ölkəmiz sözün əsl mənasında çiçəklənir. Təbiət öz ecazkar donunu geyir. Sanki xarqüladə möcüzələr yaradan, hər kəsi heyrətə salan mənalarını verən ecazkar təyini əbəs yerə deyil. Ərəbcədən ecaz kökünə fars mənşəli kar artırılmaqla yaranan bu söz düzəltmədir. Sözün kökü elə möcüzə deməkdir. Yaradanın bir möcüzəsi olan yurdumuzun daim qayğısına qalacaq. Sözümüz sözdür.